Deməli belə, indiki hədəfimiz karton mağazasıdır. Sözün açığı, mən bu mağazanı çox sevirəm. Ümidvaram ki, müştərilərimizin də xoşuna gəlir. Gələk görək burada nə baş verir. Kimi tapırıq burada? Salam. Necəsiz? Saldım. Siz necəsiz? Şükür Allaha. Deməli, Könül, Vizyon TV-dən narahat edirəm sizi. Mən bir balaca məlumat almaq istəyirdim sizdən endirimlər haqqında. İndirimlər 28 apreldən 4 maya qədər davam edir. İndirim günləri çərçivəsində alınan hər ikinci mala 20% endirimdir. Və bundan əlavə bizdə hal-hazırda sezon ortası endirimlərimiz də var ki, 30%-ə qədər endirimlərdir. Hətta bu endirim günlərində endirimdə olan mallarımız sezon ortasında, hansı ki 30% olan endirimli mallarımıza da daxil olunur. Yəni endirimli mal bir də ikinci alınan ona təkrar yenidən endirim, 20% endirim olur. Mən bir sizə öyrənmək istəyirdim. Yəqin ki, endirim vaxtı sizdə burada... Siz biraz gəzək. Endirim vaxtı yəqin sizdə burada belə 5 dəqiqə vaxt yanmağa imkanı olmur. O qədər çox insanlar gəlir, gedir. Hədiyə alanlar çox olur, ya özlərin üçün şəxsi libas alanlar çox olur. Nə ilə çox, ən çox nə ilə rastlaşırsınız? Daha çox hədiyəli alanlarla çox rastlaşırıq. Ümumiyyətlə, yaz fəslinin gəlişindən əlaqədar hər kəs alış-veriş etməyə çalışır və bu endirim günlərindən hamı istifadə etməyə yetərində çalışırlar. Çox gözəl məlumatdır. Siz bizə biraz kömək eləyərdiniz, göstərərdiniz nə baş verir, nəyə qiymətlərdə endirim var, yeni nəsə gəlibsə, seçim nədir, sevilən mallar nədir. Biraz kömək eləyərdiniz sizə, yaxşı? Bizdə daha çox klasik geyimlərdə tələbat çox olur, həmin vaxtda endirimdə. Onların da həm endirimdə olanları, həm endirimsizlər yenə də 20% endirim daxildir bunlar. Sezon ortasında endirimdə olanlar isə bunlardır. Daha çox tələbat endirimli vəşlərimizə, endirimlərə daha çoxdur. Aksesuarlara necə? Mən görürüm, sizdə burada çox gözəl aksesuarlar var. Aksesuarlar da daxildir. Ümumiyyətlə, bütün əşyalar, bütün malların hamısına 20% endirim, ikinci alınan hamısına daxil edilir. Aksesuarlara da nəsə alanda, ikinci əşyada nəsə müəyyən bir dərəcədə endirim olur və yaxud necə? Bəli, alınan hər ikinci malda artıq 20% endirim olur. Aksesuarlar, çantalar, ayaqqabılar, paltarlar, fərq etməz, hamısı daxil aksiyaya. Mən burada bir şey görmüşəm. İnanırsınız, dünəndən bunda mənim gözüm qalıb. Mən bunu birini alsam, ikincisini mənə hədiyə eləyəcəksiniz. Artıq ikincisi 20% endirimdə olacaqdır. Yenə də buna da şükür. Buna da şükür. Sonra nə baş verir? Gəzək, mallarınız çoxdur. Bu artıq bizdə sezon ortasında olan endirimli mallarımızdır. Bunlar nə qədər endirimdir? 30% edək endirimlərimiz var. Qiymətlər 15.99-dan təqribən başlayır. Məncə, bu da hər kəsin cibinə uyğundur. Düzdür. Hədiyə almaq istəyənlər üçün də çox əlverici olar. Ayaqqabılar da daxildir hətta. Hətta bir ayaqqabı, bir çanta alıb, ikincisinə 20% artıq indirim əldə etmiş olarsınız. Həm ayaqqabıya, həm çantaya. Bəli, bütün hamısına aiddir xanım. Həm çantalarımıza, həm ayaqqabılar, aksesuarlar, paltarlar, ikinci alınan mal artıq 20% endirimdə olur. Çox gözəl, çox sevindirici bir haldır. Belə bir kampaniyaları mənə digər tez-tez təkrarlamaq lazımdır ki, müştərilərin xoşuna gəlsin. Ən azı bu kampaniyalardan müştərilərimiz çox məmnun olurlar və bu zaman alış-verişdə bu kampaniyalar çox böyük təsir göstərir. Çox sağ olun, çox sağ olun, çox sağ olun. Mən biraz burada gəzim, mallarınıza baxım, oldu, çox sağ olun. Gördüyünüz kimi, mallar çox gözəldir. Düzdür, mən dünəndən dərd alıb, mən bilmirəm, efirdə o qədər kök görsənirəm, heç paltalara yaxın durmaq istəmirəm. Dünəndən bura mən dərd alıb, bilmirəm, mən nə eləyəm. Amma yenə də baxaq gəzək. Sabaha qədər dinlədim qalbimi, silinə
Baxan gör, mən nə görmüşəm. Tezdir, hə, ya yox? Onda mən bunu almalıyam. Qiyməti də münasibdir. Rəngi də qəşəngdir. Uzunluğu da yaxşıdır. Aynı fikirdə içimdə gitdi yerlər çox. Sabaha qədər dinlədim qalbimi. Silləri ardında bırakma izini. Məncə Katonda gəzdik kifayət qədər. Öyrəndik xəbərləri. Gidə görə başqa mağazalarımıza nə baş verir. Hazırda Park Bulvarın 2-ci mərtəbəsində yerləşən bu gözəl mağaza Jack Jones mağazasındayıq. İstəyirəm bir orada baxım, çünki məni burada sport üslubunda yerləşən bu paltarlar çox maraqlandırdı. Gedək görək orada nə baş verir. Təkrarlanıram, bilirəm, amma nə edeyim? Deyəsən burada heç kəs yoxdur. Gedim görüm kimi tapıram. Ha, orada bir dənə qəşəng oğlan görmüşəm. Salam. Çox sağ olun. Necəsiz? Sağ olun, çox sağ olun. Siz necəsiz? Sağ olun, şükür Allaha. Mənim adım Könüldür. Mən də Murad. Vizyon TV, çox gedir. Vizyon TV kanalına sizi gəlmişəm, narahat eləmirəm. Bax, yaxşı, xoşdur. Deməli, bizim... Deməli, niyə narahat edirəm mən sizi? Endirim kampaniyası keçirilir. Ayın 28-dən... 28-dən may ayının 4-dünə kimi endirim kampaniyası. Keçmiş qış sezonunun mallarına 70%-ə qədər endirim. Hal-hazırda, buyurun, buyurun, buyurun. 70%-ə qədər endirim, amma yeni kolleksiya, yaz-yay kolleksiyasına 20% endirim də hal-hazırda mağazamızda ayın 4-dünə kimi. Buyurun, tanış edək mallarına. Çox sağ olun. 70%-ə qədər endirimdə olan mallarımız bu mallardır. Qış kolleksiyasına aid olan mallardır. Yalnız kişi paltarlarıdır? Yox, qadın paltarlarına da var. Vera Moda, Only brendləridir. Onlara da 70-dir? Yox, 70 yox, orada da. Qış kolleksiyasına qədər, qış kolleksiyasına 70%-ə qədər, yeni kolleksiyalara 20%. Burdakılar hamısı yeni kolleksiyalardır. May ayının 4-dünə kimi 20%. Çox gözəl paltarlardır, sözün açığı. Abu havası da çox maraqlıdır. Burada isə qadın paltarlardır. 70%-ə qədər qış paltarlarına, 20%-ə yeni kolleksiyaya indirimdir, yazın. Keçək onlara da baxaq mütləq. Mən burada da bəzi şeylər görürəm. Bu isti paltardır. İsti yaz paltardır. Və buna 70%-dir. Yox, 70%-dir, bunlara 20%-dir. 20%-dir. 70%-ə qədər indi üzümüzə gələn vaxtlarda bir həftəyə, iki həftəyə 70%-ə qədər endirim olar. Yəni, ola bilsin ki, yenə davam edəcək sizin endirim kampaniyanız. Yenə, endirim kampaniyası yenə olacaq, gözlənilir hələ indi, yəni, bu bardın. Siz çoxlu endirim edin ki, sevinsin müştərilər. Biz müştərilərin qulluğunda həmişə dayanmağa hazırıq. Yəni, istəmişik ki, həmişə müştərilərimiz razı qalsın bizim mağazamızdan. Yəni, şükür Allah, yenə yaxşıdır. Yəni, müştərilərimiz alış-veriş eləyənlər çoxdur. Yəni, tanınmış brendlərdəndir, ona görə. Yəni, gəlirlər, gəzirlər, yəni endirimlər. Yaqın ki, endirim zamanı daha da çox alış-veriş olur. Çox alış-veriş, yəni müştərilərim, daimi müştərilərimiz var ki, yəni nömrələri var, əlaqə saxlanılır, endirim vaxtında SMS göndərilir, müştərilər də yenə məlumatlandırılır, gəlirlər, təşrif buyururlar, mağazamızdan yararlanırlar. Çox sağ olun, davam eləyək.
Sübhan, kızların şekillerine bak bir sen. Yaxın gel, yaxın gel. Geçengdiler. Ha, gidek. Hoşum geldi. Bu magazinden benim çok hoşum geldi. Ümumiyyətlə Park Bulvarın dükkanları seçilir. Zövqlü, zövqlü, bəli, zövqlü brendlərdir və təkrar olunmur. Sonra bizə nə məlumat verə bilərsiniz? Valla, məlumat... Məsəl üçün, mən gəlmişəm. Həddindən artıq çox bir məbləğdə, yüksək məbləğdə sizdən alışveriş eləmişəm. Siz əlavə mənə faizda bir endirim edəcəksiniz və yaxud mənə bir bəlkə hədiyə verəcəksiniz. Ola bir şey, ola bilər el bir şey? Hələ ki... Hələ ki, belə bir şey yoxdur, amma inşallah gələcək zamanda nəzərə tutulub, yəni belə kampaniyaların öz mağazamız daxilində keçirilməsi gözlənilir, inşallah indi gözləyirik. Yəni olacaq elə bir kampaniya, amma hələ ki, müəyyən müddətdə olmayacaq elə bir şey gözlənilir. Yaxşı Murad, çox sağ olun, vaxtınızı aldıq, çox sağ olun. Amma mən biraz gəzim dolanım burada, çox sağ olun, çox sağ olun. Sübhan, çön arxaya orada balaca bebe var, onu bir damcı çək. Bəbəni qaçırdılar bizdən. Neyniyək? Gedək, gedək, baxaq, gedək. Çox gözəldir. İndi mənim anam bunu görsəydi, deyərdi, ay qızım, bu qısa-qısa ətəklər qeyməkdənsə, keç bu uzun paltallara. Neyni, bu da mənim xəstəliyimdir. Siz qiymətlərə baxın, şalvar 10 manat 30 qəpik. Heç 10 manat 30 qəpik bunun şalvarın parçasının dikilməyinin pulu eləmir. Yəni, bu endirim çox gözəl bir şeydir. Maksimum dərəcədə bundan istifadə etmək lazımdır, maksimum dərəcədə. Çox xoşum gəldi, valla. Çox xoşum gəldi. Ay, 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 Park Bulvara balaca körpələr də alışverişə gəlir, baxın. Hey, bebeş. Gedək, gedək, qaçaq, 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 qaçaq. Gəzə gəlirəm, bir dənə də endirim tapdım, Raman mağazası, gedək görək orada necə gözəl bir şeylər satılır. Mağaza artıq mənim xoşuma gəlir, çox səliqəli idi, çox gözəl yay rəngləri var, çox gözəl seçimdi, mən nə tapdım burada, heç kəs görmür. Qəşəngdir? Yaxşı. Bir xanım, salam xanım. Xoş gününüz olsun. Aygün xanım. Mənim adım Könüldür. Mən Vizyon TV-dən narahat edirəm sizi. Deməli, nədir? Endirimdir.
Neçə faiz endirimdir sizdə? Hansı mallara da endirim? Üstünlük nəyə gedir? Siz bir balaca məlumatlandırardınız bizi, zəhmət olmasın. Yəni 20-30 faizdir. Üst qiymlərin 30 faiz, digər mallar 20 faizdir. Yəni bütün mallar endirimdir. Yəqin ki, endirimdə daha da çox mallarınız satılır. Bəli, əlbəttə endirimdə. Yəni yeni kolleksiyalardır, təzə kolleksiyalar gəlib. Yəni endirimdə daha da çox satılır mallar. Siz biraz mən gəzdirib göstərə bilərdiniz mallarınızı? Çox sağ olun. Yeni kolleksiyalar, yəni rəngbərəng, rəng tonları ilə yığmışıq, rəng uyğunluqları ilə. Yəni... Belə bir şeylər var. Sonra bunların, bu modellərin yubkalarıdır. Yəni... Bu mallar da hamısı endirimdədir? Yox, bunlar da bəli 20% endirimdədir. Üst qiymlərinə 30%-dir. Bunlara məsələn kutkalara, yəni vitrovkalara, amma bunlara 20% endirimdir. Aksesuarlarınız da var. Daxildir, bəli. Hədiyyə etmirsiz əlavə? Yox. Okey. Maqazin çox xoşuma gəldi. Məlumat üçün çox sağ olun. Biz gəzək biraz, siz də burada çəkiliş aparaq. Paltarlarınız hamı görsün ki, çox gözəl paltarlarınız var. Çox zövqlüdür hər şey. Yaxşı mı? Çox sağ olun. Gəl Sübhan. Bu dükan seçilir əslində. Nə ilə seçilir? Qeyri-adiliklə. Gözəl rənglər seçimidir. Məncə belə libası giyinən xanımlar çox razı qalarlar. Çox gözəl. Ayqablar, Sübhan ayqablara bax. Necə şirindir. Hələ bir buna baxın siz burada. Çox qəşəngdir, çox. Və ən gözəli odur ki, bunlar hamısı endirimdə satılır. Çantalarla, çox qəşəng çantalar var. Çox gözəldir, çox. Xanım qeyd etdi ki, alt paltarın... Üst paltarlar da endirimdədir. Çox xoşuma gəldi. O qədər sakit ab-hava var. Burada adam yavaş-yavaş danışmaq istəyir. Gedək Sübhan. Gedək o biri maqazinlarımızda çəkək. Çox yorulmuşam. Yaxşı mı? Aldı gedək. Jazzy on. I'm that flight that you get on, international, first class seat on my lap, girl, riding comfortable, oh, yeah. Ha, cause I know what that girl them need, New York to Haiti, I got lipstick stamps on my passport, you make it hard to leave, been around the world, don't speak the language, but your booty don't need explaining, all I really need to understand is, when you talk dirty to me. Ay Allah, mənim gözüm doymur ki, mənim gözüm doymur bu mağaza. Mən yatıb qalacam axır burada Park Bulvarda. Gəldi, girdi Pierre Cardin'a, görək kimi tapırıq. Salam, xoş gününüz olsun. Tək həmişə bizi belə gülər üzlə qarşılasın hamı. Necəsiz Sevinç xanım? Çox sağ olun, mənim adım Könüldür. Vizyon TV-dən gəlmişik, narahat edirik sizi. Biz siz nəyə maraqlanırıq? İndi sizdə aksiya keçirir endirim haqqında. Məlumat lazımdır bizə. Endirim haqqında məlumat lazımdır. Zəhmət olmasa biraz bizi məlumatlandırardınız. Biz deyirik ki, ayın 27-sindən 4-ünə kimi endirim aksiyalarımız var. Üst qiymlərinə 20, üst qiymlərinə 30%, belə qiymlərimizə isə 20% endirimlərimiz var. Yəni bütün mallarımıza endirim var bizdə. Hər şeyə. Bəli. Yəni mən burada çox bir əşyalar görürəm. Kişilər üçün saatlardan tutmuş ayaqqabılara qədər. Hamısı da 20%. 20%, üst qiymlərinə 30%. 30%. Bir gəzək, biraz kömək edərdiniz bizə, mallarınızı göstərərdiniz. Bu addinizdə muskoydu yəni, kişi geyimləridir. Pierre Cardin, Pierre Cardin çox tanınmış bir brənddir, çox gözəl bir brənddir. Qaçmayın, qaçmayın, siz nəyə lazımsınız, mən siz heç onu bıraxası deyiləm. Bura kişi adilidir, bəs qadınlar üçün? Aha, görürəm, çox gözəl çantalar var, ayaqqabılar var. Bəli.
Və bunların hamısına 20%. Bəli. 20-30%. 20%, 30% üst geyimlərə, pencəklərə. Çox gözəl rəng seçimidir. Çox gözəl. Yaşlı qadınlar üçün məncə daha çox üstünlük. Orta yaşlı. Qızılı rənglər çox seçilir sizdə. Buralarda da nəsə var. Keçə baxaq. Buyurun. Aha, sizdə toylar üçün də donlar var. Çox gözəldir. Bu rəng, vəhşi, mənim xoşuma gəlir bu rəng. Çox gözəl rənglərdir. Mallarınıza söz ola bilməz. Çox sağ olun Sevinç xan, məlumatınız üçün. Biz gəzək biraz dolanaq. Qovmursunuz ki bizi? Çox sağ olun, çox sağ olun. Çox sağ olun Sevinç xan, çox sağ olun. Süphan, gəz biraz buradakı malları çək. Çox gözəl, gözəl bir şeylər var. Orada kupalniklar da var. İstəsən kupalniklar da çəkə bilərsən. Yo, yol sənindir. It's going down. I'm yelling timber. You better move. You better dance. Let's make a night. Süphan, kupalniklar. Süphan, gör sənə üçün nə tapmışam. Güzgü var burada. Gedək güzgünün yanına. Gəl, gedək, gəl, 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 gəl. Gəl bura bir, güzgüyə bax. Sən güzgüyə bir bax. Gör nə qəşəng qaldı. Xanımlar üçün çox gözəl bir seçim var. Çox gözəldir. İndirimdir. Qiymət münasibdir. Məncə çox qadınlarımız, gözəl zövqlü olan qadınlarımız faydalanır, bilərlər. Gedək, gedək görək bizi başqa mağazalarda nə gözləyir. You better move, you better dance. Let's make a night, you won't remember.